Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Gürcistan'ın xalq artisti, tanınmış aktyor ve müğənni Vaxtang Kigabadze 85 yaşında vəfat edib. Oxu24.com haber verir ki, bu barədə Gürcistan'ın Mitvari Arxi televiziyası məlumat yayıb. Vaxtang Kigabadze 1938-ci ilin 19 iyununda Tbilisi şəhərində anadan olub. 1961-ci ildə Tbilisi Xarici Dillər İnstitutuna daxil olub və paralel olaraq aktyorluq və müğənnilik kariyerasına davam etdirib. Onun kinodakı ilk debütü 1966-cı ildə Dağlarda Görüş filmindən başlayıb. Aktyor bir sıra kinolarda çəkilsə də ona əsl şöhrəti 1977-ci ildə Georgi Danila'nın Mimino filmindəki baş rolu gətirib. Bu filmə görə o, SSR dövlət mükafatına layiq görülüb. Vaxtang Kigabadze həmsinin populyar estrada müğənnisi kimi də şöhrət tapıb. 2018-ci ilin yanvarında Qəbələ 12 Beynəlxalq Vesiolo Yumor və Musiqi Festivalı çərçivəsində Vaxtang Kigabadze'nin solo konserti keçirilib. Gürcistan SSR xalq artisti, Ukraynanın əməkdar artisti, SSR dövlət mükafatı və Gürcistan dövlət mükafatı laureati olan sənətçi 2020-ci ildən 7-ci çağırış Gürcistan parlamentinin fəal deputatı olub.